Qondarma Luqansk Respublikasından işğalçı Rus ordusuna çağrılan hərbiçilər döyüşə yollanmaqdan imtina edib. Bu barədə məlumat Telegram kanallarında yayılıb. Ukrayna ordusunun əks hücumu nəticəsində Xarkov vilayətində mövqeylərini tərk edən Qondarma qurumun hərbiçiləri Donetsk vilayətində döyüşlərə qatılmaqdan imtina edib və məzuniyyət tələb edib. Hərbiçilərin qohumları etiraz aksiyası təşkil edib və hadisə yerinə gələn hüquq mühafizə orqanlarının əməkdaşlarının maşınını aşırıb.